yenə də ömrümə sən qonaq gəldin. Ağlayan gözlərdə yaş oldun payız. Getmir ürəklərdən ağrı acılar. Qəlbimdən asılan daş oldun payız. Analar hələ də övlad gözləyir. Yollara göz dikib, əlin üzməyir. Şirin xatirəni o əzizləyir. Naləyə qarğışa tuş oldun payız. Çox iqid oğullar qıydı canına. Torpağın bələnib şəhid qanına. Mən zalım demirəm heç bir anına. Qələbə xəbərin xoş oldu payız. Qələbə xəbərin xoş oldu payız.